Bugünkü vlogumda sizi Mehmet'le Cihan tanıştık sahnesinden katıldığımız demin karşıma zaman diye. Bir dakika. Birazdan onları sana kıza kıza diye üstüne göre değil. Ya da şu görsen. Ben de telefonu değil. Yine unutamadım. Her şeyi cöhdehliğine koydum. Bugünkü vlogumda sizi Mehmet ile Züleyha'nın tanışlıq səhnəsindən xatırladığımız Ləmin qarşısından salamlayıram. Kənd sakini Əsadullah Musayev bildirir ki, babası vaxtilə bu tikilini istidən, yayın istisindən qorunmaq üçün dikmiş və Mehmet ile Züleyha'nın tanışlıq səhnəsindən bu ləm artıq bir çoxumuza tanışdı. İlk əvvəllər bu ləmin 3-4% su keçirməyən bitkilərdən dikilibmiş. Daha sonra zaman keçdikcə bunu kiramitlə əvəz ediblər. Və onu da bildirmək istərdim ki, hal-hazırda ləmin qarşısında olan evdə yaşayış var. Və turistlərin bir çox turistlərin Astaraya gələrkən ziyarət etdiyi turistik məkanlardan biridir bura. Ləm haqqında düşüncələrin nələrdir? Ləm bəyəndi. Ləm 2 mərtəbədən ibarət olan taxtadan olan bir taxtadan olan bir pələmə idi. Sinkətdə olan bir mərtəbələri var. Sinkət deyim. Masalda, masalda. Hər yerdə görmüşəm. O vaxtdan çəkildi. Ləm bəyənmədi, ərində düşməyə, getmək istəmədi, baxmaq istəmədi ləmə. Cəmat nə üstündə yazılı 1936-cı il. Google yazır 1900 neçənci il? 36-da kino çəkilib yəqin. Ona görə bu. İllərdə də bir problem var. Qım kəndinə hamı gedir. Yox. Yəni bilirsiniz ki, əslində nə bilir? Adam birini 8 manata atarıb gətirir. Get, adam başı. Adam başı. Bəli, proqramda da qeyd olunub. Ləvayan sambarı Azərbaycanın Astara rayonu ərazisində yerləşir və 1967-ci ildə kənd təsərrüfatı torpaqlarını suva təmin etmək məqsədi ilə tikilmişdir, hazırlanmışdır və 3 mənbədən qidalanır. Ləvayin, Saxaru və digər çaylar vasitəsilə bu çaylardan suları toplayaraq 5 kilometrlik kanal vasitəsilə gəlir və bura toplanır. Xala bir də mandalin verdi. Xaladan mandalini zorla aldılar, yəni təklif eləmirdi. Alacığı dadına baxaq, bir kilo yey dadına. Xala əsla təklif eləmirdi. Gəl qiymətini soruşda, gəl ver dadına baxaq dedilər. Mən də verdim. 2 kilo. 2 kilo mənim. Belə kilo. Bir dənə ağaq. Sizindir. Çox tatlıdır. 3 dənə kilo. Amma sarılarından. Sarılardan. Mandalinlə rəng görüşmür. Arkadaşlar, inək gördük. Kətdə heç görmədiyiniz şey yoxdur. İndi isə Astarda yerləşən çay plantasiyalarındayıq. Astarda olan çaylar, Astara çayı, bütün dünyada öz keyfiyyətində seçilən çaylardandır. Hətta 2002-ci ildə İspaniyanın paytaxtı Madriddə və Rusiyanın paytaxtı Moskvada keçirilən beynəlxalq yarışlarda və yaxud sərgilərdə Astara çayı qızıl medal layiq görülmüşdür öz keyfiyyətinə görə və hər il dekabrın 15-i Ümumiyyə çay günü kimi, beynəlxalq çay günü kimi qeyd olunur. Fotoqrafım, videoqrafım, canım ana. İnstagramımı reklam edəcəm birazdan. Çayın faydaları haqqında başlayacaq danışmağa mama. İndi də gedirik mandalin almağa. Effektini qəşəng görsən. Mama mən deyəndə ki, telefonumu dəyişir, inanmırsan. Bax, mənim telefonumla çəkdiyim video ilə bu bir. iPhone 14 Pro Max istəyirəm. Bəs 1 TB. Məncə bu videodan bu videoya nə qədər like alırsan. Keçən videomu izləməsi bir sanki 7 min oldu. Uşaqlarım. Mama, mənim üçün 20 yaşım oluyor. Biliyorsun, sabah özün işte, özün işte. Ben de alacağım. Buradan müdürümə səslənirəm. Maaş. Uşağın maaşını artırır. Mağdur, mağdurdu. Ne demek? Mağdur. Mağdurdu. iPhone 14 Pro Max ama 1 TB. Ne olacak ki? Çok azdır, çok az. Yerleşmiyor. Yani, hiç kim istemez bunu, bu istiyor. Ben. Çok az. Küçük bir istek. Gözüm yükselerde değil asla. Yükselerde değil yani. Çok küçük bir istek. Aa, inek. Bebiş, Alisa. Nene. Nene mandalin yiyin yedi.
Olmam varmışam. Kaç sabahla meşgulam. Çok da yani. Arkada bir düşürüyor. Bağda mandalin koymadıktan sonra bizim dəstənin çıxışı. Hamı elinde çoğu çoğu mandalina çıxırdı. Basarak gitmemiş sattı mandalina. Yani. Ta ne istiyor? Ben de davranım. Sonra gitmeli dördü ki şansı getirdi. Deyirim de bana verir. Deyirler ya deyirim ona bana verir. Yani ağzından derirdi. Bizim sonra gittiler ki mandalin. Ben orada çay videosu çekende bir de gördüm mandalin yiyirler. Mandalin kabuğundan o kadar rahat ayrılır ki. O kadar tatlı ki. O kadar şirindir ki. Yani lençeran astarda olduğumda hissediydi şu an ruhumuzda. Ha iyi kokuram. Ama... Sen koyup kaçacağım mı? Kapıram ağını. Helvi göster. Bir mağata mandalin tapanda biz. Şimdi bir de bir mağabı değil geçir. Karışmasın bakalım. Her şeyi cürtehliğine mi koydum? Çay plantasyası ve mandalinar hakkında fikir bildir. Çay görmedik, mandalin möhteşem idi. Çay görmüyor, çay otuydu. Biz tohumla olmaz, dermanlayıblarmış. Çay bence yapmakların kurulardı. Çayın necə qurunduğu hakkında hiçbir məlumatım yok idi. Mən üstünde çiçekler olduğunu bilirdim. Dediler yarpaqları doğranıp kuruyormuş. Mən çaydan anlayışım o Karadeniz çınlarında gördüğüm kadardı. Girip araştırarak. Girip araştırarak. Girip araştırın sonra videodan əlavə edeceğim. Lənkəran ənənəvi yemeği olan çörmə kebabıymış. Ne? Ne dedim ama? Çörmə kebab. Çörmə? Çörmə, çörmə. Necə bir şeydir haqqında məlumat? Dilim bilmirik necə bir şey. Çöl qabın içində bir ses deyil. Doğum mənə. Hem görsən, ləvəngləri görürəm ancaq. Dadını birazdan deyəcəm. Geldik, yerleşti. İndi ise gedirik Lənkəranı gəzməyə. Gedə-gedə Lənkəranın gəzməli haralar varmış. Lənkəran küçələrində. Mama deyir ki, bura kopya xaricdir. Özünü xaricdə gəzirmiş kimi hiss edirmiş. Deyir, onu heç kim tanımır. İndi birazdan qohumları çıxacaq qıza-qıza deyə deyir, üstünə gələcəklər, görəcək onda. Bura Lənkərandır da. Otelin düz qarşısında Lənkəran Dövlət Dram Teatrı var. Hazırda uşaqlar çıxırlar oradan. Burada maraqlı bir şey gördüm. Belə bir heykəl düzəldilib, sanki repertuara baxır adam. Mən də çox maraqlıdır. Seyli xalqdakı xam ağılına gələn bir ənə mənəm. Burada biraz düyləri reklam edək. Bu
Kırmızı düğü diye bir şey var ya, ben bildiğim tek düğü alt düğü de yani. Hatta pensiz düğüsü böyle var ya. Süper haşiminle ama asla bir anlaşma olmadı. Maraqlı və yeni xəbərləri Azərbaycanın dilbər görüşələrindən biri olan Lənkərandan çatdıracağım. Bugün Xanbulan Gölündəyik. Xanbulan Gölü Lənkəranın eyni adlı kəndində yerləşir və 1970-ci ildə süni olaraq yaradılmışdır. 1976-cı ildə isə gölün bir hissəsi istismara verilmişdir su anbarına. Gölün ümumi həcmi 52 milyon kub metrdir və ən dərin nöqtəsi 57 metrdir. İndi isə buradayıq və onu da bildirmək istərdim ki, girişi 2 manat. Hətta burada? Atalar. Orada su qaynıyır. Nəsə olur burada? Nəsə baş verir? Balıqlıqlarının çox qəsən gəlişlər hazırlayıblar, onları sizə göstərmək istəyirəm. Yəni, əməlli göz nuru, əməlli göz nuru çox qəsəndir. Burada bir dənə ev düzəldiblər balıqlıqlarından. Çox qəsəndir. Bu benim yer. Sənə baxdı, xoşun gəlir bəndi. Deyir, sürsümeyi xoşlamıram. Allah. Sürsümeyi xoşlamırmış. Tamam, bura baxı. Antireklamda bir reklamdır deyib məkanın adını verməyəcəm. Amma Lənkəranda bir restorana gəldik. Restoranın yeməkləri çox qəşəngdir, görünüşü çox qəşəngdir, amma servis sıfır, bərbat. Bir saat yemək gözləmişik, yemək gözlədikdən sonra verdiyimiz zakaz yarım çıx gəlib, deyir ki, bəs qutarıb kartof bizi də filan. Bunu bayaqdan da demək mümkün idi, ya da ən azından bunu gec gətirir, daha tez bir şeylər zakaz verə bilərsiniz demək də mümkün idi ki, biz ən azından menyunu dəyişərdik, başqa bir şey zakaz verərdik. Bir saat yemək gözləmişik və yemək əksik gəlib, dadlı olsa da, yəni, bərbat, sıfır, servis sıfır. Nəhayət, Bakıya çatdıq. İndi birazdan tur barəsində düşüncələrimi danışacağım. Pusta camaat çoxdur burada, hal-hazırda tartmaq istəmirəm. Bələdçi hal-hazırda qabağımdadır. Üzünə baxa-baxa görmək istəmirəm, uzaqlaşmağını gözləyirəm. Göz axtarım çox dəyəni yol boyunca. Artıq evə çatdıq. İndi istərdim ki, tur barəsində olan təəssüratlarımı danışıram. Turda bizim əsas diqqətimiz cəlb eləyən mandalin bağlarına, mandalin, portakal, fiyoxa əkildi yerə bağlarına olacaq gəzinti idi və Simkənd idi, Sumkənd idi, belə bir kənd adı var idi ki, məhz onlar maraqlı idi bizə və tura gələn bir çox insana. Sadəcə bəzi problemlərə görə əsas olan iki yerə gedə bilmədik biz. Tur bələdçimiz çox yaxşı idi, mehriban idi. Bacardığı qədər əyləndirməyə çalışırdı tura gələnləri, deyirdi, gülürdü, zarafatlar eləyirdi başımız qarşısını deyə. Sadəcə ilk gün sim kəndinə gedə bilməməmizin problemi dedilər ki, bəs sürüşmə ola bilər. Yəni, daha doğrusu paçılı olduğu üçün həmin ərazi avtobus qalxarkən problem yaşaya bilər. İnsanlar dedilər ki, bəs sıramızı təhlükəyə atmayaq, problem yaşamayaq. Bunun əlavə də ki, orada əlavə ödəniş olunmalıydı. Dağlıq ərazi olduğu üçün dedilər ki, divayla qalxmaq lazım, avtobusla qalxmaq mümkün deyil və yarım saat ayağına getməlisiniz. Ondan sonra maşın üstümaqsız orada. Normal olaraq bir çox insan bunu istəmədi.
Ona göre bu gelincimiz insanların isteğiyle lavabondu. Ama ikinci gün olan ilk gün biz gittik Astara'ya. Gece konaklamak için geldik Lenkeran'a. İkinci gün ise Lenkeran ve Leri'ye gittik. Lenkeran'da biz gitmeli olduğumuz Galeyin Enel'in bağıydı, Sefer'in adı. Mandalin bağlanır ve oraya gelebilmedik. Çünkü geç saatte kalmıştık. Seher 11'de çıkıldı. İki tane yere gidildi. Biri tebessümüydü, diğeri heyken koruğuydu onun aşağısında. Ve bir göl varıydı, oraya gittik. Ama burada çok vakit verdik biz. Ona göre günorta yemeğine gittikten sonra günorta yemeğine 4'te 5'te arası böyle bir şey geçmiyor. 4'te geçmişti ve yemek çok geç geldiği için biz karanlık vakte kaldık. Galeyinden bana gelebilmek. Oraya insanlar dediler ki evvel yok karanlık olsa gidelim. Ya orada gelen, tura gelenler. Sadece hemen araziye gitmek için avtobüs oradan geçebilmedi. Yani neferi avtobüs olduğu için geçebilmedi. Dediler ki bu avtobüsle nece geçeceksiniz oradan ehali dedi. Çünkü orası sprinterden gidilmiş evvelki turlarda. Böyle avtobüsün geçmek için elverişli yol değilmiş oraya. İnsanlar da gelen tura gelen insanlar da dediler ki domuz tehlike atmayalım, olsa karanlıkta hiçbir şey çekebilmeyeceği. Ondan sonra ayrı bir isyan başlıyordu ki niye onda tura yazmıştı, zapara bilmeyeceğiydiyse ki biz hemen de katılırdım. Seher test saatte çıksaydı mecahibine gidebilirdi ya da programda biraz problemler vardı. Çünkü dünen biz deme var ki gün orta çok tez kalktık Lenkeran'a ve boşuyduk. Ama bunlara rağmen bence çok maraqlı keçdi. Yani eğlendim açığı ve en azından vloguma bir şeyler çekebildim. Uzun müddet YouTube'a hiçbir şey çekmirdim. En azından fotoğraf ve videom oldu ve iki gün de olsa Bakı'dan uzaklaşmak yaxşı geldi. Bakı'dan uzaklaşmak istememin sebebi biraz beynimin dincelmeyiydi ama asla böyle bir şey ruhumda hissedebilmedim. Çünkü online olarak iş gördüm. Online olarak yine işlerimi devam ettirdim. Bana bir huzur olmadı bunun. Neyse işimi sevirəm, işlerimi sevirəm. Bu vlogum bu kadar idi. Bura kadar baxmasızsa izlemişsiniz, teşekkür ederim. Tipimi asla önemsemirəm hal-hazırda. Çünkü yolda yatmışam, gözümün altı qaradı, makyajım yoxdur. Belə belə. Ama çok sağ olun ki izlediniz videomu. Növbəti nə videosu olsun istəyirsinizsə şərhlərdə bildirə bilərsiniz. Bacardığım qədər tez çəkməyə çalışacağım.